Sağlamlıq həyatımızın ən əsas hissəsidir. Aktiv və düzgün həyat tərzi, fiziki fəaliyyətlər və sağlam qidalanma bizi xəstəliklərdən qorumağa daimi şəkildə kömək edir. Bəs xəstəliklər orqanizmdə asta-asta yayılırsa, onda necə xəbərdar ola bilərik? Bu sual bir dəfə də olsa hər birimizi maraqlandırır. Ona görə də xarici görünüşü sizə yardımcı olacaq bu məsələdə. Bəzən düzgün diaqnoz qoymaq üçün çoxlu araşdırma aparmaq və onları testdən keçmək lazımdır. Və bəzən yalnız diqqətlə üzümüzə baxmaq yetərlidir. Bu videoda sizə üzdə bilinən ciddi xəstəliklərin əlamətlərini topladıq. Uzatmadan videomuza keçək. Bu, ağır susuzluğun ilk əlamətidir. Lakin quru dəri və dodaqlar da tər vəzilərinin nasazlığını göstərir. Buna da diabetin inkişafı və qalxana bənzər vəzinin normal fəaliyyətin olmaması nəticəsində yarana bilər. Bundan əlavə olaraq həddindən artıq quru dəri, ekzema, dermatit və allergik dərman reaksiyasının əlaməti də ola bilər. Susuzluğun əlamətlərinə həmçinin qaytarma da aiddir. Əgər dərinin quruluğuna səbəb budursa, onda stəkana yarım çay qaşığı duz və 2 qaşıq şəkər tökün. İsti suda hər tərəfli qarışdırın. Gün ərzində hər 10-20 dəqiqədən bir kiçik qurtumlarla içmək tələb olunur. Əgər simptomlar uzun müddətlidirsə, onda dermatoloq və endokrinoloqa müraciət etmək lazımdır. Həkim sizə hansı analizlər vermək lazım olduğunu deyəcək və yönləndirəcək. Üzdə, xüsusən də çənə xətti və çənə yuxarı, dodaq, boyunca uzanmağa başlayan tüklər qadın orqanizmində kişi hormonlarının səviyyəsinin yüksəldiyi və yumurtalıqların polikistoz sindromunun əlaməti ola bilər. Polikistoz yumurtalıq sindromu qadınlarda ən çox görülən hormonal pozğunluqlar arasında ən üst yerdədir. Bu, xoşxəssəli bir şişdir, amma normal halda orqanizmdə belə şeylər baş vermir. Ona görə də ginekoloq və endokrinoloqa müraciət etməyiniz məsləhət görülür. Qadın sağlamlığa ayrı bir videoya layiqdir. Ona görə də izləmədə qalın, belə bir videomuz da olacaq. Orada biz qadın xəstəlikləri və onların müalicəsindən danışacağıq. Kanala abunə olun ki, belə videoları da buraxmayasınız. Xantalazma adlanan bu kiçik xolesterol ləkələr ürək xəstəliyinin riskini ciddi şəkildə artırır. Bundan əlavə, 2016-cı ildə nəşr olunan bir araşdırmanın nəticələri göstərdi ki, xantalazması olan xəstələrdə ümumi xolesterin səviyyəsi də yüksəkdir. Xantalazma əsasən 50 yaşdan yuxarı insanlarda rast gəlinir. Əsasən bu xəstəliklərin əlaməti də bu olur. Yüksək xolesterol, ürək xəstəliyi, diabet. Xantalazmanın dəqiq yaranma səbəbi tam məlum deyil. Amma bu xəstəlik yaranan bir çox pasiyentlərdə qanda problemlərin olduğu müşahidə olunmuşdur. Göz altında qara dairələr və torbalar təkcə yorğunluq əlaməti deyil. Həmçinin bu simptom xroniki allergiyanı və yuxu apnesini göstərə bilər. Xroniki allergiyanın müalicəsi hələ də kəşf edilməsə də onu azaltmağın yolları çoxdur. Allergiyaya səbəb olan faktorlardan maksimum uzaq durmaq lazımdır. Yuxu apnesinin ən ümumi simptomu isə xoruldamaqdır. Bu da təbii ki, yuxu keyfiyyətini azaldır, həm də evdə birgə yaşadığımız insanları da narahat edir. Yuxu apnesinin müalicəsi və diaqnozu üçün yuxu laboratoriyasında yuxu və tənəffüsün qeyd edilməsi və araşdırılması da vacibdir. Mütləq simmetrik üzlər yoxdur. Hər birimizin üzün bir tərəfi digərindən bir qədər fərqlidir. Ancaq üzünüz adi haldan daha asimetrikdirsə və ya onun hər hansı bir hissəsi alışdığınız kimi görünmürsə, bu yaxınlaşan insultun ilk əlaməti ola bilər. İnsultun əlamətləri bunlardır. Bir qolda və ya ayaqda, xüsusən də bədənin yalnız bir tərəfində ani uyuşma və zəiflik, ani qarışıqlıq, danışmaq və anlamaqda çətinlik çəkmək, bir və ya hər iki gözdə ani görmə etkisi, ani və səbəbi bilinməyən kəskin baş ağrısı, tarazlıq və koordinasiya etkisi, İnsultun əlamətləri yarandıqda təcili tibbi yardımı çağırmaq mütləqdir. Qeyri-adi dəri rəngi həkimə müraciət etmək üçün də bir səbəbdir. Solğunluq inkişaf edən anemiyanı, yəni qan azlığını göstərə bilər. Sarı rəng qaraciyərdə bağlı problemləri və dodaqların mavi rəngi mümkün ürək və ağciyər xəstəliklərini göstərə bilər. Yenə də dəqiq bilmək üçün həkimə müraciət edib analizləri vermək mütləqdir. Onda problemin nədə olduğunu daha dəqiq öyrənmiş olacaqsınız. Xəstəliyinizi bilmədən müalicə etmək isə sağlamlığınıza ciddi zərər vura bilər. Bunu da unutmayın. Kirpiklərin və qaşların itməsi saç köklərinə hücum edən autoimmun vəziyyətdir. Alopesiya, bədən tüklərinin tamamilə tökülməsi əlaməti ola bilər. Təəssüf ki, bu xəstəliyə yalnız simptomatik müalicə mümkündür. Qısa desək, bu xəstəliyi sağlamlığınıza ciddi zərər vurmayacaq.
amma saçlar və qaşlar daxil olmaqla tüklər tökülür və geri qayıtmır. Tən müalicəsi isə təəssüflər olsun ki, yoxdur. Yaranmasının ən əsas səbəbi isə yaşanmış ağır stresdir. Bu barədə də özünüzə diqqət edin. İzləmədə qalın, stres haqqında da bir videomuz olacaq bu yaxınlarda. Sonluq olaraq deyə bilərik ki, ümumi olaraq iki sadə qaydaya əməl edin ki, daha sağlam bədənə sahib olasınız. 18-39 yaşlılara 3 ildə bir dəfə, 40 yaşdan yuxarı isə hər il ümumi yoxlanışdan keçmək məsləhətdir. Düzgün qidalanma və düzənli fiziki fəaliyyəti də unutmayın. Bu yolla xəstəliklərin qarşısını alaraq daha sağlam və keyfiyyətli bir həyat sürmək mümkündür. Gələn videolarda görüşənə qədər.